Əs-səlamu aleykum, dəyərli bacılarım, dəyərli qardaşlarım. Bir gözəl ayəni sizlərə xatırlamaq istəyərdim. Sad surəsi 277-ci ayə. Allah buyurur ki, Mən zəllədi yuqridullah qardan həsənən fəyudaifəhu ləhu və ləhu əcrun kəlim. Kim Allaha da gözəl borc verər, Allah da onun nemətlərini, onun əvəzini qat-qat artırar. Yəni, ayənin mənası odur ki, əgər bir insan gedib başqa bir kasıba, yetimə əl tutursa, uca Allah Taala bunu özünə borc vermiş kimi qəbul edir. İbn-i Qeym Rahimahullahın gözəl bir sözü var, deyir ki, şeytan hər zaman zəngin insanı qorxuzur ki, imkan olan insanı ki, vermə, mal dövlətin azalar. Çünki altında nədir Quran-ı Kərimdə? Şeytan sizi fağırlığından, kasıbçılığından qorxuzur, Şeytan sizi qorur, amma Allah da sizə məğfirət vəd edir. Onun qalatına buyurur ki, ey imkanı olan şəxs, düşünmə ki, sən kiməsə yardım edəndə mal dövlətin azalacaq. Əksinə, Allah da onu özünə gözəl borc kimi qəbul edir. Deməli, insana borc verdisən, insan borcu qaytarmaya bilər. Amma Allah da deyir ki, kim mənə gözəl borc verərsə, əvəzini qat-qat verərəm. Yəni, Allah da vəd edir ki, kim bir kasıba yetimə əl tutursa, əvəzini Allah da verəcək. Allah da zəmanət verir. Allah Taala zəmanəti verir ki, bəli, onun əvəzini mən qat-qat verəcəm. İbn-i Qeym buyur ki, Allah Taala bu ayəni indirdi ki, sədəqə verən şəxslər, əl tutan şəxslər düşünməsinlər ki, onların mal dövləti azalacaq və ya şeytanın hiləsinə uysunlar. Əksinə, Allah Taala deməli necə qat-qat əvəzini verəcək. Baxın, həmçinin ayə buyurur ki, İn tuqridullah qardan həsənən, əgər Allah üçün gözəl borc versəniz, yudaifəhu ləkum, Allah Taala onun əvəzini qat-qat artıracaq və yaqfir ləkum, Allah Taala sizi bağışlayacaq Allaha. Və sonra nə deyir? Digər ayədə, bu Tağabun surəsindədir. Həmçinin başqa ayədə, İnnəl müsəddiqinə vəl müsəddiqat, Allah üçün sədəqə verənlər, qadın və kişilər, və aqradullah qardan həsənən, Allah üçün gözəl borc veriblər əksində onlar. Yudaifu ləhum, onların deyir nədir? Mal dövlətləri çoxalacaq. Həqiqətən də Allah Taala hər şeyə qadirdir. Bu ayə inəndə Abu Darda, sahabələrdən məşhur Abu Darda, radiyallahu anhu, onun Mədinədə böyük bir xurma baxçası var idi. O vaxtı xurma baxçan olmaq, yəni ən zəngin insan deməkdir. Bugünkü günümüzdə müqayisədə bəlkə zavodlar sahibi olman deməkdir. Bu ayə inəndə gedir Peyğəmbərimizin yanına, deyir ki, ey Allah Rəsul, ver əlini. Deyir, nəyə görə, ey Abu Darda, deyir ki, ver əlini. Verir, əlini tutur, deyir ki, ey Allah Rəsul, fulan baxçamı mən Allah üçün borc verdim. Allahu Əkbər. Birbaşa ayə əməl edir. Evə qayıdıb gəlir, Peyğəmbər sallam qəbul edir, Allaha borc verir, sədəqə verir müsəlmanlara. Evinə qayıdıb gələndə yoldaşı uşaqları həyətdə, yəni xurma bağçasının altında xurma yeyirlər, qaçırlar, dolaşırlar. Yoldaşdan səslənir ki, ey umudlarda, ey umudlarda, deyir, nədir, çıxın, çıxın, deyir. Mən bugün deyir, bu bağçanı deyir, Allaha borc vermişəm, çünki ayə enib. Yəni, ona görə də kimsə kimsəyə əl tutursa düşünməsin ki, birdən mal dövləti azalacaq. Əksinə, Allah Taala onu qat-qat artıracaq. Rəbbimizə şükürlər olsun.